السلام عليكم محترم تلوزر كيوكيتشي لك يربط قنلا أرك ناسي راديو سيتور تلفزيون سنن هبت الخبر لبرنامج مذكر برنامج دا مش برهبت جريان دا راديو مزدا ويغلا حياة تغدير بيرلين برقسم مهم خبر لرمزنا أصل تبتمز من أركن من قلت شكرا دنيا ويغر قرولتي رئيس رابيا قادر خانم تتقن قلنغان تهت نبر ويغر مسلسي دا اندونوزيا دائر لرنا أغاق لندروب ولارني احتياج الله بلنش كورب خطاينن دامغا تش مسلك شاقرده Индонезия сақчы тарап 15-ші сентябрдегі хабарда Индонезияда қолға алынған 4 нәпер ұйғырның Сүрия Шам Ислам Дәулетіге жетішлігі яки әмәсілік үстіден тәкшіру шелеп беріп жатқандығын айтқан. Ұйғырлар әсілігі келтіруші үшін күреш қылып жатқан дәулетінің Шарқ Түркістан Жумһуриетішкерлігін ескерткен Рабия Қадыр ханым ұйғырларда бұныңдан басқа бір ғайы ықымның болышының мүмкінсіздігін білдірді. Rabia xanımın qarışçı əgər tutqun qılınğanlar rastlı bir qeyri-milli təşkilat bilan əlaqəsi barlıq isbatlansa, bu faqat Uyğurlarning növbətdə Xitay müstəmləkəsindən qutulish üçün barlıq yollar üstidə izlənib qoyatqanlığının ifadəsi. Şuna Rabia Qadir xanım Indoneziya dairələrini bu vaxt təkşirüş edib bağında Uyğurlarning real vəziyyətini nəzərdən saqıt qılmaslıqqa, Uyğurlarni Xitayğa qaytarıb bəməslikə dəvət qıldı. Uyğur öktiçi ziyalisi İlham Toxti üstüdün ürümçide içilgan sot 18-ci sentabr peyşembi günü ayaqlaşdı. Sotta hökum elan qılınmadı. Advokatlarının bildirişçe peyşembi gün tüştüyün kiyinki münazırda İlham Toxtiga 1,5 saat ətrafıda özünü aqlaş pürsti berilgən. O, özgü artılgan barlıq cinayetlərini rət qığan. Şundaqla sotunun Beijingde içilişini tələb qığan. Advokatlarının bildirişçe İlham Toxtiga dövlətini parçılaş cinayet guruyu uyuşturuş, torda bülgünçilik idisi və Şincanın müstəqilliğini tərqib qılış qatarlıq 8 türlük cinayet artılgan. Halbuki İlham Toxti bulanın həmisini dəlil ispatlıq rət qılıp, özünün biguna ikkəligini bildirgən. Advokatlarının eytişçe dairlə əyib namlı körsətgən atalmış cinayi pakitla putrap duralmaydıgən. 17 sentabr Xitay dairələri yəni 4 nəfər Uyğurunu terrorluq hücumu planlaş cinayəti ilə ayıplab 10 ildən 20 ilə qamaq cəzası hökm qıldı. Sot Yunan ölkəsində açılğan olub sot dairələri onların Beijing və Yunanlarda bomba yasaqanlığı və cihad qılmaqçı olduqlarını ilgili sürgən. Biroq xəbərdə bu kişilərin cinayətə əlaqədar heç qandaq dəlil isbatla göstərilməyən. Xitay soti texi aldın qatılı külmün oqzalıdiki piçaqlı qocum qala qatarlıqı elgiri sürülgən 4 uyğurğu hökum ilan qalan və bularının 3 nəpirini ölümgü buyruğan idi. Xitay Kompartisinin uyğur elgi qoyğan sekretari Zhang Chunshen 13-ci sentabr Xotan vilayetidiki məsul qadırlığa qalan sözü də öz yeğida öz göşünü qoruş kəlimisini işlətkən. Xitaydiki hökumət taratqıları bəs-bəsdi nəqil ağan bu kəlimə Uyğur elinin vəziyyətini yəqindən küzdüvatqan hər sahədiki küzətküçlərinin diqqətini çəkkən. Zhang Chunshen xalq amısının atalmış terrorluqqa qarşı durub muqimliqni saqlaşdiki mühim küş ikənligini növbətdə Xotan rayonunda gumanlanğanlarni qorşab tutuş hərəkətində nurgunluğan tipik ülgülər oturğu çıxanlığını bildirib, Uyğurlarda bir maqal təmsil bar. O bolsun o öz yığıda özünün güşünü qoruş degen. Türkiye HDP Üniversitesi Strategiyelik Düşünce İnstitutunun tədqiqatçısı doktor Erkin Ekrem Zhang Chunshen'nin məzkür sözü haqqında toxtulub, bunun Xitayının tarixdən buyan yatlanı idarə qılışda qolunub gələn ənənəvi taktikası ikənligini ilgir sürdü. Amerikadaki kuzatkıcı İlşat Həsən Əpəndi, bugünkü gündə Uyğurlar Xitay üçün məyli yağ, ya ki göç buluşdun qəti nəzər, oxşaş qismətdən xali bolanmaydıqalığını bildirdi. Ürümçi Tangırtaq rayonluq sot məhkəməsi Abdüvəli Ayub qatarlıq vicdan məhbusları üstədən aşqan sotda nə məhbuslara, nə aqlıqıcı advokatqı sözləş püristi belimlə gəlik aşqarlandı. 11-ci yol ana tilin təşəbbüsçüsü Abdüvəli Ayub, Dilyar Obol, Məhməd Sidiq qatarlıq vicdan məhbusları Ürümçidə sotlanğan. Nəq meydan sotuğa qatnaşqan Abdüvəli Ayubnun tuqqını mınalarını bildirdi. Sotda onların faqatla sotçı və əyibliqüçünün suallarına ə-ə, ya ki, yaq təb cavab verişi ruxsat qılındı. Hətta aqlıqıcı advokatqıma sotnun pütkül cəriyanı da gəp qılış pürsti verilmedi. Gəpnin əmmisini sotçı, muavın sotçı və əyibliqüçülə qıldı. Əndi qollarıdaki təyyar yezuvağa nərslərini qoqıdı. Sot əni şundaq axırlaşdı. Sotdın ki, dairlə onlar üfşəylənini Leodavan türmüsüdün Meçuan türmüsü yötkəgən. Ula Meçuan türmüsü küçürüb apırılğandakin hazırqıcı ailə tavabatları bilən görüşdürülməgən. Abdüvəli Ayub qatarlıqla ötkəncili 20-ci avqız tutub getiləgən idi. İgəlişimizcə Xitay dairləri Qashqada tavuz çağınını qutuqlavatqan məzgildə piçaqlıq hücum qılış vəqəsi yüzbəgən.
Xitay axbarat va saqchi dairlari mazkur voqeani qattiq sir tutgan. Oshkorlanishcha 8-sentabr kechda Chasa boshqarma tavalligida 2 kishi pichoqli hujum zarbisida o'lgan. Hujumchi Xitay saqchilar tomonidan qo'rshovga olinganda taslim bo'lishni rad qilganligi uchun naq maydonda etib etilgan. Qashqar shaharlik saqchi idorasi tashviqat bo'limi shu kuni kechda har qaysi idora jamiyatiki navbatchi xodimlarga mazkur voqea haqida bir qisqa uchur tarqatgan. Uchurni qo'l telefoni orqali ko'rgan bir navbatchi xodimning aytishicha, voqea shu kuni kech soat 8 mazgillarda yuz bergan. Halbuki saqchi doiralari voqeada o'lganlarning kimligi va voqeaning kelib chiqish sababini oshkorlashni qat'iy rad qildi. Мөхтәрәм телезрүкәгүчләр, юқырда Әркин Асия радиосы Тор телевизиясының аптәлек хәбәрләр программасын көйдәңләр. Киләр әтте көрешкәчә аман булгайсызлар. Хәйр хош. Хәйр хош.